Yenə həmişəki kimi yaxşı ev, kupçalı ev, şəxsi tikili ev. Cəmi prospekt yolundan 100 metr məsafədə. 100 metr. Qazı, suyu, işığı, kupçası, həyəti. Yəni hər şey var. Alıcısı buyursun gəlsin. İstilik sistemi də kombidir. Təmirdə yeni çıxıb, köhnə evdir, təzədən remont olunub. Pəncərələrini zan göstər, Orxan. Yerdən kürsülüdür. Bax, evində kürsüsü var, həyətində kürsüsü var. Kanalizasiya sistemi də var. Bax, belə bir qəşəng həyəti var. Həqiqətən, yəni bu qiymət 46 min manata, indidən deyirəm qiyməti, siz nigaran saxlamam. 46 minə belə ev yoxdur. Gəl. Burada yerləşir evin mətbəx hissəsi. Bax, belə bir geniş, elə bir otaq boyda, səhv deyirəm, Orxan, bir otaq boyda bir dənə mətbəxi var. Geniş, səliqəli. Hamam sanuzelində iş gedir. Göstər, az qalıb, bir-iki günlük işləri qalıb, yekunlaşacaq. Bir dənə zalı geniş. Görsən, böyük zalı var bir dənə. Hamısı işıqlar qoyulmuşdu. Bir dənə də belə bir xudmani. Bu da yekədir deyəsən. Hə, yekədir, yekədir. Mən heç keçmədim içəri. Bu da genişdir. Bir dənə də belə bir evin yataq otağı. 46 min manat deyiliş qiyməti. Endirim nəzərdə tutulub. Xırdalanda 7 saylı, 8 saylı məktəblərə yaxın bir ərazidədir. Gələn adamdan danışıq olunacaq. Sağ ol.